alqışlarınız. Eşidək, coşkunuzu eşidək. Bəli, əkran qarşıda bizi izləyən tamaşaçıları söyləmək istəyirəm ki, bu coşku, bu enerji artıq 2018-i yola salırıq. 2018-ci il yavaş-yavaş vidalaşacaq bizimlə deyəsəm və 2018-ci ildən o qədər önəmli hadisələr baş verdi ki, həyatımızda. Şəxsən öz payımı onu söyləmək istəyirəm ki, 2018-ci ildən həqiqətən çox şükür ki, Allah tanımın bu günlərinə min şükürlər olsun, salamatçılıqdır. Və mən Allah Taaladan yalnız və yalnız hər birimizə sağlamlıq arzulayıram və bol ruzu bərəkət arzulayıram, mərdəmazarlardan uzaq olmağınızı arzulayıram, gözəl arzulardır və bugün də verilişimizdə bu 2018-də gedən günlərdə ən yadda qalan və ən əlamətdar günlər haqqında danışacaq, anlar haqqında da danışacaq bugün. Bir-birinə maraqlı qonaqlarımız olacaq irəliyən dəqiqələrdən. Amma mən istərdim ki, elə bura iki ismi söyləyəcəm ki, hansı ki, bax bu səhnəyə gələn gün bilirəm ki, ekran qarşısında hər kəs kilitlənəcək. Çünki artıq anonslardan izləmirsiniz, anonslardan bilirsiniz ki, qonaqlarımız kimlərdir. Mən istərdim ki, alqışlarınızla, yorultulu alqışlarınızla o coşkunuzu hiss edək. Yorultulu alqışlarınızla. Gözəl sənətkar Tacir Şahmalıoğlu gəlir. Hoş gəldiniz, getmirik. Salamlayam tamaşaçıları. Mən də tüm tamaşaçılarımızı, bizi izləyən tamaşaçılarımızı salamlayıram və qarşıdan gələn yeni illərini təbrik edirəm. Bəli. Bol-bol ruzu, bərəkət arzulamışdır, xalım. Təşəkkür edirik, çox sağ olun Tacir müəllim. Digər qonağımız isə, mən bir şey söyləyim Tacir müəllim. Demək, bu son illərdə, son dönəmdə bir çox məşhur müğənnilər var, hansı ki biz tez-tez efirlərdə onları görürük. Ayrı-ayrılıqda hər birisinə hörmətim var və mən istərdim ki, bir şey öz payıma söyləyim. İndi dəvət edəcəm müğənni mənim çox-çox sevdiyim bir müğənnidir. Və nə yaxşı ki, o artıq tez-tez efirlərə çıxır, çünki o demək olar ki, mahnısı YouTube-da tanınırdı, amma efirlərə az çıxırdı. Son dönəmdə isə tez-tez dəvət edirik, çünki onu tamaşaçılar sevirlər. Vasif Əzimov gəlir al-hazırda. Hoş gəldiniz. Sağ olun, çox sağlamıyorum. Mən də salamlayıram, sabahınız xeyir olsun, günümüz uğurlu olsun. Tacir mənim deyil elədi, qarşılan gələn yenilimiz uğurlu olsun, düşərli olsun inşallah. Belə gözəl sənətkarla məni dəvət elədiyinizə görə sizə minnətdən alın. Vasif bəy, mən bir şey söyləyim. Həqiqətən sizin sənətinizi və səsinizi çox sevirəm, bilirsiniz bunu. Belə olmasa biz sizi dəvət etməliyik. Mütləq olaraq ki... Vasif bəy, sənətliyə bağlı özü də çox güzəl. Bəli, çox. Yəni, mən on dəfələrlə efirlərdə söyləyirəm ki, biz kamerada arxası daha yaxşı görürük ki, hər kəsi. Ola bilər ki, kamera önündə kimlərsə başqa cürə görsənsinlər, kamera arxası tamamilə başqa cür görsənsinlər. Amma Vasif, elə mən məclislərdə də görəndə tamam başqa cür hiss olunurdu insanın ababasından, rəftarından, davranışından və elə verilişlərdə də çox-çox sevilən bir sənətçidir və səsini sevirəm, həddindən artıq və çox şadıq ki, bugün gəlmişsiniz və bir yaraşıqlı oğlan idi dəvət etmək istəyirəm. Demək, Tacir Şahmalı oğlunun yaraşıqlı bir oğlu var. Şahmalı Tacir oğlu, xoş gəldiniz. Şahmalı, xoş gəldiniz. Salamlayıram, bütün Azərbaycan xalqını, burası ələşən tamaşaçılarımızı salamlayıram. Qarşıdan gələn yenilərini təbrik edirəm. Bəli. Uğurlu olsun inşallah hər kəs üçün. Çox sağ olun. Siz bu pencək seçimini bir yerdə edirdiniz. Keçən də bilib ki, atan əlində buna bənzər bir pencək vardı. Bir yerdə gedirsiniz alış-verişə. Atada saf sarıdı, mən də biraz. Atada saf sarıdı. Necə də bir, bu gözəl sarıdı, ən sevdiyim rənglərdir buna. Bir yerdə seçirsiniz, yoxsa siz seçirsiniz o tacir müəllimin qardirobuna? Demək əlbə olmasın, mən geyindirirəm. Siz geyindirirsiniz. Keçən də biz sələdim, burada maykada yazı, belə. Almır, ha, geyindirir. Özü alır. Pulu təbii ki, dində. İndi inşallah Şahmanın qazanan vaxtları ilə qabaqdadır. Yavaş-yavaş. Demək ki, hörmət tamaşaçılar, biz başlayırıq. Təbii ki, əgər bu cür gözəl qonaqlar dəvət olunubsa, Tacir müəllimdən başlamaq lazımdır. Tacir müəllim nifasından başlamaq lazımdır. Amma Tacir müəllim, bir şey sual verə bilərəm sizə. Məsələn, bizi
o qədər tamaşaçılar izləyirlər. Sizin səsinizin vurğunları var. O qədər o Bayat Şirazı dinləyib, kövrəlib, ağlayıb, vətən həsrətini yaşayan, bizim ölkə xaricində yaşayan azərbaycanlılarımız var. Sizi salamlayırıq. Mən bilirəm ki, vətəndən uzaqda yaşamaq nə qədər çətindir. İndi hərdən gələn qonaqlar dilər ki, nani, bir diyan, bir səhər açılsın, bir də bir kimdən gəldi. Siz nə istədin? Kəsmə şikəsi istədim. Gələn kimi. Səhərcə. Dedi bir diyan. Dayanmadı. Amma mən indi sizdən elə bir mahnı istəyəcəm ki, hamı rəqs eləsin. Olar mı elə bir şey? Rəqsi, belə coşku. Taci Şamaloğlu toya girəndə hansı mahnı ilə girir? Bax o mahnını istəyirəm mi sizdən? Yox, bir gözəl musiqi. Amma belə şıdırğı olsun, şıdırğı belə. Hə, olar? Yaxşı. Alqışlayırıq. Buyurun, Taci müəllim. Bir işarə eləyin orada. Biz də keçək yerimizə. Sən getdin, bir dənə anında dolacan gəlir. Getdin, gediş. Sən gəldin, gəlişinlə. Hə, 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 biraz onlar. Alqışlayırıq, Sən gəldin, gəlişinlə. Yürəyimi yapardım, gəldim buna gəlişdiyək, yürəyimi.
Bizim de işimizden. Taci benim bu yakınları bir beni çekmişim. İnşallah ilerleyen günlerde göreceksiniz. Demeyeceğim qonağım kimdi. Çok mühteşem bir verici. Oxudu mahnını, deyirəm ki, digər bir qonaq da vardı, deyirəm sən de indi bu mahnını dalıcan oxu, eyni mahnı və çox gözəl bir mix elədik burada. Təbii ki, mahnıların plagiatları olur, bənzərləri olur və istədim sadəcə olsun ifanızı bunu da işləyəm. Mən bu mahnını şəxsən, bəli, sakit olaq. Allah rəhmət eləsin, Məhməd Bağır'a bizim bəli, gözəl sənətkar. Mən Məhməd Bağır, Bağırzadənin ifasında bu mahnını işləmişəm. Ola bilər ki, indi başqa sözlərin... Bəli, mən onda işləyəm. Aha. Taci mənim, sizin mikrofon işləmir. Bir dəqiqə gözləyin. Bir dəqiqə. Be deyin də bunu bayaqdan. Hə. Öpər işləmir. Necə ola bilər elə şahıs? Deməli, mən bayaqdanla yalanla danışırdım. Ya, mən mikrofonla səslər gedirdi. Taci mənim, təbii ki, sizin ifanızda bugün gözəl ifalar olacaq. Bir daha hoş gəldiniz verişimizə. Buyurun, alqışlayır Taci Şahmaloğlu'nu oturabilirsiniz buradan. Vasif Əzimov, dəvət edirəm sizi bura. Vasif'i alqışlayırıq. Bilirsiniz, nə istəyirəm sizdən? Ağlamalı. Yox. Bu görürsünüz necə şəmpət, niyə mən belə deyir sizə ağlamalı? Ağlamalı ortada olur. İndi təzə başlamışıq. Vasif, neçə dəfə gəlmişsiniz, fürsət olmayıb da o mahnını sizdən istəmişəm. Pərvizi mahnısıdır o. Mənim sevdiyimin... Hə, bir dənə onu elə sevirəm bu mahnını. Yox, yox, başqa. Mən sevən gözəlin bənzəmir qara gözlər bir gözəlin gözünə. Əmrədər aşıqın deyə gözlərimizdə qoyaz əlin gözünə. Öl desən ölərəm, qırpmadan gözümü baxaraq əcəlin gözünə. Desə qalaram, səbredib hər şeyə dözərəm, o sıxınca canım. Qalaram, səbredib dözərəm hər şeyə, o sıxınca canım. Biri var, sevəsən, yanasam oduna kül olunca, çıxınca canım. Biri var, sevəsən, arada yadına salasam, darıxınca canım. Biri var, sevəsən, sevgini tut sonuca. Biri var sevəsən, sevdiyi sevə, özgəsin gəzər ayrıca. Biri var sevəsən, sevdiyində sən sevə, sevgini tut sonuca. Biri var sevəsən, sevdiyi sevə, özgəsini gəzər ayrıca. Bilirsən, bilirsən səndən də çox nigaranım. Görəsən hardasan, necəsən deyə. Hər gün xəyalını dilə tuturam, gözümün önündən keçəsən deyə. Demək bu ayrılıq yaşanasıymış. Ruhun mənsizliyə necə isindir? Biz ayrılan zaman yaz havasıydı, əynin qalandırmı görəsən indi? Daha ürəyinə heç kimi salma. Mən sənə həyatım, dünyam demişəm. Hər an qəlbimdəsən, narahat olma. Mən hələ dünyamı dəyişməmişəm. Mən hələ dünyamı dəyişməmişəm. Biri var, sevəsən, yanasam oduna kül olunca, çıxınca can. Biri var, sevəsən,
Keçib mi? Ərəb mahnısı. Ərəb, sizin və yaxud Taci müəllimin olub mu belə bir şey? O avaz, o sizdə olub mu? Mən Ərəb mahnısını sevirəm, ancaq oxumaq fikrindən keçirəm. Oxumaq heç var, amma nəsə belə hiss edirəm ki, sizin səsinizdə bu çox gözəl alınacaq. İnşallah bir dəfə sınayın buna. İnşallah. İstəyirsiniz o mahnını da atarım sizə. Hətta mahnını da var. Var. O zorla mahnını. O mahnını da bahis batım sizə. Ərəbcə oxumalıyam onu, yoxsa? Nə var ki, Ərəbcə gözəl tələffüzü də sizə öyrədərək. Örgədəllər var ərəbcə gözəl mütəxəssislər. Mənasını da verərik, hə? Kim örgədəllər? Mənim o qədər gözəl ərəb dilini bilən dostlarımız var ki. Allah. Əlbəttə, mükəmməl özü. Elə örgədəlsə mən oxuyaram. Aha! Qacım mənim, döz mənim.
Təşəkkürəm, amma bir də mahnı sınamaq. Çünki bilirəm ki, İran belə deyək ki, mahnıların sözləri Azərbaycan dilinə dəyişdirib. Oxuyanlar çoxdur və deyərdim ki, təəssüf mü deyim, yoxsa nə deyim, bilmirəm. Amma sən demə İran mahnıları ümumiyyətlə həddindən artıq çox Azərbaycan dilinə tərcümə olunub, oxunur, amma söylənilmir ki, bu İran mahnısıdır. Görsün, nə gözəl. Bir gün bir verilişi ona əsr edəcəyik. İnşallah, tezliklə. Qısa fasilə və qısa fasilədən sonra hörmətli tamaşaçılarımız, bizim növbəti qonağımız da var axı. Onu dəvət edəcəm birazdan. Sponsor Evrolux, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebel. Davam edirik, ümumiyyət tamaşaçılar və elan etdiyim kimi növbəti qonağımız da var və mən bilirəm ki, ümumiyyətlə, dindən artıq çox sevilir bu xanım, sənəti ilə seçilir və hər dəfə, ümumiyyətlə, mən bu xanımı efirdə gördüyüm zaman, ifalarını eşitdiyim zaman sadəcə dincəlirəm və bilirəm ki, tamaşaçılar nə qədər böyük zövq alır bu səsdən və ifadan, Azərbaycan musiqisini yaşadan və düzgün təbliğ edən bizim naneli verişində də elə əsas cavan sənətçilərdən biri. Səbinə xanım ərəbli gəlir alqışlarınızla. Salam Səbinə. Salam mənə. Salam mənə tamaşaçıları. Mənə salamlayıram tamaşaçıları. Günləri xoş açılsın hər zaman. Hər zaman bol ruzu bərəkət arzulur. Mən bir şey hiss eləmişəm, Tacir müəllim, Vasif. Demək, nədir? Şahmal da elə sakit oturub baxır oradan. Məsələ nədir? Hər zaman sənəti böyük olan sənətçilər çox az və asıdan danışırlar. Bilmirəm, nə məsələdir? Səbnə xanımda da bu var. Bilmirəm, çox maraqlıdır. Yəqin ki, siz də özünüzdə bunun şahidi olmuşsunuz dəfələrlə. Demək ki, siz elə oxsas... Kifayət edir də, kifayət edir. Səbinə, çox şadam sizi burada görməyəmə. Dinan artıq çox sevirik sizin ifanızı və son dönəmdə ümumiyyətlə bir mahnı var ki, Allah rəhmət etsin, dəyərli sənətkar İlhami xanım Quliyeva repertuarından bir mahnı ifa olunacaq, Fakir Səcəddinov bəstəsidir. Və sənətkardan sonra Zamiqin ifasında, Zamiq salamlayırıq səni, əzizim. Zamiqin ifasında inanılmaz dərəcə, çox sevirəm, hətta hər dəfə radiyada da bu mahnını səsləndirəndə mən demək olar ki, hər birimiz o mahnını dinləyirik, əksəriyyətimiz, mən hamının adına bunu danışa bilmərəm. Və Səbinənin ifasında bugün gəlin eşidir. Bir dəfə bizdə oxudular, ehtiramla bərabər ifa etdilər. Hərdən olurdu, biz xalq üslubunda, xalq mahnıları üslubunda oxuyanları mən orada mütləq olaraq bəsəkər mahnılarını təqdim edirəm, sağ olsunlar. Onlar da əlimlərindən gələn edirlər ki, mahnılar ifa olunsun, amma Səbinə xanım üçün sırf bəsəkər mahnılar, yəni Səbinə xanımın repertuarıdır. Və eşidək Səbinə sizi. Thank you.
bir məktub yazıram sən axı təkən. Bir parça varağa bağışla məni. Daha görüşməyin nə adı var ki elə uzaqdan uzağa bağışla məni. Səndən ayrılmışıq bilmirəm düzü. İncikli qalmışıq, ayrı qalmışıq. Bəlkə də elə biz bir-birimizə ayrılıb gedəndə bağışlamışıq. Sil məni xəyalım özüm qarışıq. Əzab çəkməyəsən, dərd görməyəsən. Qorxuram açansa qarşılaşarıq. Yanında özgəsi, ürəyində mən. Mən sənə can dedim, canımı yaldım. Nə olsun, könlümü ala bilmədən özgə məni sevdi. Sevirəm dedi. Sən özgə qədər də ola bilmədin. Sən özgə qədər də ola bilmədin. Nə gözəl sözü idi o? Bəlkə də biz ayrılanda da bir-birimizi bağışlamışıq. Sil məni xəyalım özümdə, yox. Bir də Mulağının səsini alaq, bir dənə qəşən köklənək bu romantika bu vaya, bir də bir də onu, bir də bir də onu, bir qəşən köklə o nədər, necə idi o söz? Çox gözəl. Gözəl sözü idi. Bu təzi şiirdir. Yox, mənimkidir, verib mənə. Tazı mənim yazıb. Ya, Vasil çox təsir edir. Vasilin də mə verdi mənə yuxardı. Birinci mən idim elə bir ki, istəyirdim o şeydən danışım. Bir parça varağa bağışla məni. Daha görüşməyin nə adı var ki, elə uzaqdan uzağa bağışla məni. Səndən ayrılmışıq, bilmirəm düzü. İncikli qalmışıq, ayrı qalmışıq. Bəlkə də elə biz bir-birimizi ayrılıb gedəndə bağışlamışıq. Sil məni xəyalım özüm qarışıq. Əzab çəkməyəsən, dərd görməyəsən. Qorxuram açansa qarşılaşarıq. Yanında özgəsi, ürəyində mən. Yox, Tacir müəllim burada təbə gəldi. Tacir müəllim burada dayana bilmədi və təbə gəldi. Bir gözəl bir davamını Tacir müəllim. Cavab verirsiniz o. Könül məsələlərində bilən ki, Tacir müəllim çox həssasdır. Ümumiyyətlə, bir dənə sual verim sizə. Ayrılanda bu bağışlamaq lazımdır da, hə? Bir-birərini, insanlar bir-birərini bağışlasa, ayrılsa daha yaxşı olar, hə? Əlbət ki, yəni, düşman kimi ayrılmaqdansa, ailə, dost kimi ayrılmaq yaxşıdır. Olur mu? Mümkün mü bu? O mahnı, burada var bizdə. Sən saxlayı, o dəni saxla. Tacir müəllim, yavaş-yavaş. Mən belə bilirəm ki, məsəl üçün,
bir insan əgər bir xanım, bir oğlanla bir-birini çox sevirlərsə, bəli, sevginin nifrətə çöndərməyi var, çörülməyi var. Sevgi, o sevgi qala-qala nifrətə çöndərir. Hətta məsəl var ki, deyir ki, mən onu öldürərəm, məsəl üçün, ya elə getsin, bir avariyə düşsün. Yəni, sən, amma o qədər, ürəkdən demir. Ürəkdən demir. Ürəkdən demir. Bu şahidası olmamışam. Amma biraz keçəndə, bəlkə öz-özünə peşman olur ki, yox, olmasın elə. O sevdiyindən deyir onu. Vasil, siz necə düşünürsünüz? Siz yazırsınız belə şeirlər. Nə yaşayıb, nə yaşayıb yazırsınız? Allah bağışlayandı və bəndələrində də Allahın sifətlərindən var bağışlamaq sifəti. O da Allah bağışlayırsa, sən də mütləq bağışlamalısın. Bağışlayıb, siz bacarırsınız bunu? Mütləq ki, bağışlamaq yaxşıdır. Ümumiyyətlə, o kindir, nifrətdir. Allah rəhmət eləsin bizim dəyərli mərhum sənətkarımız, şairimiz Zəlimxan Yaquba. Onun bir şeiri var, insanın ürəyi gözəl olanda. Bir sevgidən bir başqa bir dini yoxdur. Qəlbində bir nifrət, bir kini yoxdur. Gözündə heç nəyin çirkini yoxdur, insanın ürəyi gözəl olandır. Bəh, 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 bəh. Dəli küləkləri məhə döndərər, yağışı gül üstə şəhə döndərər, qulu da qaldırar, şaha döndərər, insanın ürəyi gözəl olandır. Bəh, bəh. Allah rəhmət eləsin, mərhum sənətkarımıza. Nə qədər şeirdir, bəli, Allah rəhmət etsin, gözəl şair. Tacı müəllim, bir sizdən o muğam ilhamlandı, təbə gəldiniz və sizdən bir növbəti muğamızı eşidək. Şamal birazdan oxuyacaq. Şamalı tərəfində baxırsınız, Şamalı maraqlı bir mövzu deyəcəm. Aha. Heç bilmədik necə sevdik sevəndən. Heç bilmədik indi necə ayrılar. Görən necə ayrılırlar sevənlər, bilirsənsə deyiləcək ayrılar. Yoxsa birdən gözlərimi yaş tutar, öz ahımdan özümü qarqış tutar. Çətin gündüz bu ayrılıq baş tutar, vaxtım varsa gözlə gecə ayrılıq. Vaxtım varsa gözlə gecə ayrılıq. Düzün danış mənə düzündə, de ki durmayacam yuxudan həkim. Sən nədən qorxursan uşağı ilə, böyük ölümdən qorxudan həkim. Əcəl yorğanımı gecə qalxdısan, eşədən olmasın, duyan olmasın. Alanda canımı kişi kimi yanan, bu ölüm xəbərimi yayan olmasın. Saniyə saniyə dəyişir halım, gözümə pisləyir nəsə bu yuxu. Biraz tez qərar ver ölüm yaqalım, yuxu gözlərimdən tökülür axı. Yuxu gözlərimdən tökülür axı. Və indi reklam fasiləsinə keçməliyik. Ona görə də inanılmaz dərəcədə verilişimiz çox gözəl gedir. Və qısa fasilədən sonra davam edəcəyik. Sponsor Evrolux, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebel. Davam edirik, hörmət tamaşaçılar. Hərdən elə məsələlər olur ki, reklam fasiləsində biz onu danışırıq. İndi nə olubsa reklam fasiləsində, mən bunu çatdırmağa çalışacağım indi. Deyirəm ki, Tacir mənim, eşitdim ki, Şahmalı üçün inşallah Leyla adını qızışın elçi gedəcəksiniz. Dedim o sözü. Şahmalı da deyir ki, mən Leyla xanımı vəsf eləyəcəm indi mahnımda. Bəli, mən bu mahnımı Leyla xanım üçün bütün Leylalara gəlsin. Mən sizə bir şey deyim mi? Amma mənim xahiş edirəm, bazar olsun.
deyim, Nanə xanım deməyim. Mənim o qədərdir belə bir şeylərim var ki. Amma Leyla ismi ən sevdiyim isimlərdəndir və hətta mənə seçim deyidilər ki, et öz adından başqa hansı ad istəyərsən, mütləq Leyla adını seçərdim. Hə, Dinan artı çox sevilən adlardan biridir və həmin o ada indi sizin ifanızda gözəl bir mahnı işləyirik. Buyurun. Xumar gözlü Leyla, şirin sözlü Leyla, gülər üzlü Leyla, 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 Leyla. Xumar gözlü Leyla, şirin sözlü Leyla, gülər üzlü Leyla. Sözü baldan şirin, gözü var dərin dərin. Bütün aləm yığışsa verməz Leylanın yerin. Hər sözü baldan şirin, gözü var dərin dərin. Bütün aləm yığışsa verməz Leylanın yerin. Hər şeyin yerin bilər, hamıyla deyən gülər. Kaş ki hər kəs biləydi, var ondan ölən mələr. Hər şeyin yerin bilər, hamıyla deyən gülər. Kaş ki hər kəs biləydi. Verməz ürək, onu tanıyasan gərək, adamın ağlını alır bu gözəllik demələk. Heç kəsə verməz ürək, onu tanıyasan gərək, adamın ağlını alır bu gözəllik demələk. Hər şeyin yeri bilər, hamıyla deyər gülər, kaş ki hər kəs biləydi, var ondan ələn mələr. Hər şeyin yeri bilər, hamıyla deyər gülər, kaş ki hər kəs biləydi. Var ondan ələn, Leyla, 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 xumar gözlü Leyla, şirin sözlü Leyla, gülər üzlü Leyla, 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 xumar gözlü Leyla, şirin sözlü Leyla, gülər üzlü Leyla. Çox sağ olun. Mənə çox maraqlıdır. Təbii ki, bir çox hallarda xanımlar anaları ilə rəfiq olurlar. Siz də papanın atanızla dostsuz. Bəni. Doğru mu? Bəni. Könül məsələlərini də danışırsınız, yoxsa könül məsələləri biraz danışılmır? Hələ ki, mənim fikrim, zikrim, sənətim. Mən sənətimi sevirəm. Aha. Musiqi ilə nəfəs alıram. Nə olar ki, o Amma ayrı. Amma sevmək... İkindi növbədə. Necə? Buradan eşit, buradan oynadı. Buradan eşit, buradan oynadı. Aha, başlıq görürsünüz, qəşəng buradan.
İnanmaram, bu cür mahnılar nəsə olmadan yaransın. Verişə gəlmişsinizsə bu suallar hər dəfə işləyəcəksiniz siz. Alışın artıq belə suallar qəfildən. Mən xan deyək, alasın. Var mı elə bir insan artıq? Neçə yaşınız var sizin? 21. 21, hələ çox gəncsiniz. Amma var mı, yox mu? Yox, yox. Yox da hələ. Olan kimi birinci atanız biləcək, yoxsa? Əlbəttə ki. Birinci ata biləcək. Evin aqsaqqalı. Evin aqsaqqalı. Yox, oğlanlar, amma anaları ilə də çox yaxın olurlar. Siz də kimə? Bu, anası ilə dost. Anası ilə. Deyirəm, siz nəsə görün, bir xəbərsiniz bir-birinizdən. Hə, Şamalı? Bəli, bəli. Hələ ki, gözlənilmir də, yoxdur elə bir namizəd. Hələ ki, yoxdur. İndi eşitdirər, kimlə mesajlaşırsınız, sabah yaxdan baxıram, telefon axtarırsınız, telefon, mesaj falan, yoxdur mu? Mənim o telefonum itsə nə olur? Nömrələr belə itər, orada nömrələr var. Şamalı, belə suallar hazır olun, nefirlərə gələndə, tək çoxumaqla olmur. Təşəkkür edirəm, çox sağ olun. Bir maraqlı məqam var, örməkdə tamaşaçılar. Mən sadəcə olaraq, Vasif, sizdən xayiş edirəm ki, burada söz verin ki, mən indi sizə ayrı bir sujet verirəcəm, efirəm. Amma o sujetin sonunda bir məsələ var, o məsələ bax burada olacaq. Ona söz verin, mən sonra sujet təqdim edəcəm. Valla, mən bilmədiyim şey heç vaxt söz vermirəm. Bir dənə məsələyə baxaq sonra. Amma gözəl bir şey olacaq. Gözəldisi söz verirəm. Əla, söz verdi Vasif. Baxaq sujetimizə. Dərdini milyonlara dinlədən, mahnıları ilə həzin nöqtələrə toxunub, kiminin acısına məlhəm olan, kiminin də ürəyinə su səpib, dərdini yüngülləşdirən sənətçi Vasif Əzimov. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm, üzülmə başıda dönüm, sən yaşa qoy mən ölüm. Nə vaxtsa ağlına belə gətirməzdi ki, şöhrət onun da qapısını döyəcək. İddialı olmayan, olduqca sadə, təvəzzükar, bir az da qapalı Vasif sadəcə ürəyinin səsini dinlədi. Yazdı, oxudu və qəlblərə özünün də xəbəri olmadan yol tapdı. İnsan sevdiyini itirən zaman canı yanar, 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 yanar. Sonuncu mənzilə Həyatında böyük ayrılıqlar, məyusluq, istirab yaşayan aşiqlərin xəyalən əlindən tutub ümid verdi. İstədi ki, canı yanan hər kəsi mahnıları ilə ağuşuna alıb təsəlli versin. Gecələri sənsiz ötürsən, səhərlə güneş xabirləs, əgər sən olsan yanımda, məni yalnızlıq yıxa bilməz. Bütün kədəri sözə təslim edib, şeirlər yazdı, musiqilər bəstələdi. Səsinin fərqli ahənginə biçilən mahnıları ona xeyli sevgi qazandırdı. Bugün Vasif Əzimova qol qanad verib ruhlandıran o sehirkar qüvvə məhz sevənlərindən aldığı məhəbbət və saygıdır. Əlavə var. Orada bir cümlə var idi. Orada deyir ki, istirab çəkən, ayrılan. Vasif tez özünü itir, dedi ki, bunlar haradan bilirlər ki, mənim həyatımda belə şeylə baxır. Mən belə şey olmayı baxır. Özünüzü itirdiniz və dərhal belə baxdınız ki, ay Allah. Elə bildim, söhbət məndən gedir, sonra gördüm ya mənim. İnanın ki, sizin ayacağınız efirdən göründü Vasif. Belə cümlə də belə bir daha ayrılan, istirab yaşayan insanların ürəyinə mənim olu səsini. Bəxtiyar kinosunda deyək ki, axırınız evə qazdığınız quyunun dərini nə qədər deyək ki, mən qazdım quyunu. Eynən ona bənzədi Tacı mənim. Necə həyəcanlanmışsa Vasifir. Dərhal başa düşürüm ki, Vasifir ki, ay, bunlar haradan bildilər, görəsən mənim həyatımda. Yəni, normaldır Vasif, ola bilməz ki, siz dərhal qovuşduz, bunlar yaramadı. Əslində, mənim də oradan təəccübləməyimin səbəbi siz dediyiniz səbəb deyil. Nədir bəs? Elə bildim, orada söhbət məndən gedir. Amma sonra gördüm ki, ayrılan, istirab çəkən aşıqlərin... Mən onları fikirləşib, onları eləmişəm. Yox, deyirəm sizdən ki, deyirəm ki, yəni sizdən kirəşsiz ki, bunlar haradan bildilər, mən ayrılmışam, bunu yaşamışam. Olmuyor bax elə bir şey ki, siz də biləsiniz. Olmuyor. Yox, şükür Allah. Nə xoşbaxt insansınız. Allah, yaxşı. Olmadan bunlar yazıbsa, olsaydı görünələr yazardı. Valla da. Amma
deyirəm, həqiqəti deyirəm, amma hərdən elə sənətçilər olur ki, məsələn görürsən ki, hit bir çox mahnılar olub və bizim sevdiyimiz çox sevilmiş sənətçilərdir. Biz dostlarımız oturanda, təbii ki, iş yoldaşlarımız oturanda deyirik ki, mütləq o xanıma bir dəfə ayrılmaq bu yaxınlarda lazımdır ki, hər dəfə ayrılanda gözəl bir mahnı oxuyur. Olub, neçə dəfə olub ki, biz burada həmkarlarımızla danışırıq, amma o ayrılıq, o təb, Taşir müəllim bu mövzularda çox yaralıdır. Mən onu bilirəm ki, bircə, bir insan əgər milyonların qəlbinə girirsə, onun qəlbində sevgi olmasa, o nə ilə tapır o temaları, haradan tapır o temaları, onu yaradanımız sevgi. Bir də insanı bir şey gərək orada içərdən bir zəhəri, necə deyim sizə, ümumiyyətlə sevgi, hissi sevgi insanı böyük işlər yaratmağa həvəsləndirən ən əsas vacib bir duyğudur. Allah Taala həqiqi bir sevgi bəxş etsin. O həqiqi sevgi də, məsələn, hər insana da o nəsib olan bir şey deyil. Əgər Vasifin həyatında həqiqətən bu yaşanmayıbsa, belə şeylər yazıbsa ayrılıqdan, mən yenə deyirəm, Allah ayrılıq nəsib etməsin həyatınızda, indi pisçıq deyir. Allah xoşbəxt eləsin sizi. Sadəcə olaraq, indi gör yaşansaydı nələr o meydana çıxardı, bunu söyləmək istədim sadəcə olaraq. Və Vasifin bir arzusu var. Buradan özümü tuturam, dünya şöhrətli xalq artisti, böyük sənətkar, Azərbaycan musiqisini dünyanın hər bir nöqtəsində təbliğ edən Alim Qasımova. Salamlayırıq burada. Gözəl ustad, var olasınız Alim müəllim. İndi bilməm, izləyirmi, izləmirmi? Mütləq olaraq ki, onu ciyər fəarəsi Fərqanə xanımı da buradan salamlayırıq. Öpürəm sizi Fərqanə xanım. Vasif deyir ki, bir arzum var bu həyatda. İndi özü buradadır, yerinə mən niyə danışım ki? Buyurun. Allah ömür versin doğrudan. Mən uşaq edim, balaca uşaq edim. Bəlkə də 20 il bundanına bax. Bəli. Alim müəllim oxuyurdu televizoru da, o vaxt ən yaxşı telefonların bir diktafonu var idi. Mən qaçırdım televizorun yanında dayanırdım, diktafonu basırdım, yazırdım onun səsini. Hər dəfə. Fərqi yoxdur da. Sonra gedirdim qulaq asırdım. Mən doğrudan çox sevirəm o insanı. Həm insan kimi, həm sənətkar kimi. Və doğrudan da mənim uşaqlıqdan ən böyük arzum olub ki, bir Alim Qasımovla nəsə oxuyum, bir səhnəni paylaşım. İnşallah Allah qismət eləyər. Özü ilə münasibətimiz var. Yəni, sırf mütəmadi tez-tez görüşən adamlar deyil. Sadəcə olur, müəyyən yerlər olub ki, münasibətimiz olub, salam mələkimiz olub, bir-birimizi eşitmişik. Yəni, eşitmişik deyəndə ki, yəni mən qulaq asmışam o canlı ifalarına. Hətta o meyxananı çox sevir. Çox sevir meyxananı. Bir dəfə də aramızda bir söhbət oldu ki, bunu nə tərdirsiniz? Haradan gəlirdi? Çox sevir. Dedim, valla siz mənə muğamı öyrətsiniz, mən sizə bir-iki dərk edirəm. Allah ömür versin. Bəli, Allah can sağlığı versin və bu mövzunu deyib reklam fəaliyyətinə keçəcəm. Böyük sənətkar Alim Qasımov, Vasif Əzimovun ən böyük arzusu sizin xeyir duanızı almaqdır. Bəli, bax belə, inşallah tezliklə bunu, inşallah sizin burada gəlişinizdə sizdən bir xeyir dua alarıq bu gözəl sənətçinin ünvanına. Qısa fasilə və davam edəcək. Sponsor Evrolux, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebel. Və əlmətə tamaşaçılar, davam edirik. Təbii ki, indi elə bir mahnı olacaq ki, çox gözəl bir musiqidir. Bir dəfə mən onu mütləq olaraq özümə borc bilirəm vurgulamağı. Dəyərli sənətkar Alim Qasımova həsr etdiyimiz Naneli verilişində Aygün bəyləri buradan salamlıram, əzizim, öpürəm sizi. Və Aygün bəylər gəldi və özü fortepianoda orada başladı müşahidə etməyə bu mahnını. Niyə yanır bu ocaq? Yanıb xatirədir mahnısı. Hörmətli Kamal müəllimin musiqisi və elə bir mahnıdır ki, bu mahnını həmin gündən sonra bir çox sənətçilər ifa etdilər. Və biz burada müraciət etdik gözəl sənətkar Alim müəllimə. İnşallah ki, çatdırarlar sizə. Əgər bəli səfərdə sizə mütləq bilirəm ki, çatdıracaqlar sizə. Və bir parça mən istədim, Vasif o mahnıdan ifa etsin. Gözəl müşahidə də var. Bir baxaq, görək sizə necə alınır. Niye yalnız
yanıp külük olacak. Bilmirəm nə olacaq, olanı xatırım. Niyə yanır bu ocaq, yanıb ey külük olacaq. Bilmirəm nə olacaq, olanı çıktık yola biz, her yolu deneriz. Yoldanır sevgimiz, her yanı hatırladır. Çıktık yola biz, her yolu deneriz. Yoldanır sevgimiz, her yanı hatırladır. Gözəl insan. Baba müəllim, necə yazırsınız belə sözləri? Yəni bu sözlər, musiqinin özü, bir daha söyləmək istəyirəm, çox gözəldir və təşəkkür edirik Vasif. Çox sağ olun. Siz var olun. İlk dəfə idi. Yo, məşqsiz ha, bunlar hamısı məşqsiz oldu burada. Gördük tar var, müşayiət var. Məşqsiz idi hamısı. Çox sağ olun Vasif. Var olun. Sağ olun. Gözəl idi. Bəli. Mahnıda. Bəli. Bəzən görürsən ki, söz çox böyükdür. Bəli. Mahnı biraz zəif. Bəli, burdakisi. Ya da ki, mahnı böyükdür. Bəli. Söz onunla uzlaşmır. Amma o yerdəki ikisi də böyük olanda o artıq patlayış olur. Bu mahnı həqiqətən o mahnılardandır. Gözəl mahnı, gözəldir. Yəni bu mahnı elə bir mahnıdır ki, və irəliyən dəqiqələrdə təbii ki, sinif anlarınızda da çox gözəl mahnı olacaq. Hələ bu gün bir səhvindən bir mahnı istəmişəm ki, birazdan alqışlı sponsorlarımızı Eurolux. 20 ildən artıqdır ki, ölkəmizə fəaliyyət göstərən Eurolux şirkəti klassik Alman istehsalı ənənələrini uğurla davam etdirir və şirkət Bakıda və regionlarda hər növ məişət texnikasına və elektronika məhsullarının satışını həyata keçirir. LED televizor, kondisioner, bataryon, qabıyan, soyuducu, mikrodalğalı soba, toz soran, ət çəkən, blender, mikser, ütü, bir sözlə evinizə ehtiyacınız olan hər cür məişət texnikası Eurolux mağazalarında sizi gözləyir, alqışlayırıq. Yenilənmiş, genişlənmiş Flamingo Palazı. Əgər Flamingoda siz toy etsəz, xınan sizə hədiyədir. Yəni, belə möhtəşəm bir hədiyəsi var. Flamingo Palazını gəlin, ürəkdən alqışlayaq.
550 nəfərlik böyük, 150 nəfərlik kiçik zal, 50 nəfərlik xana və banket zalı ilə yolunuzu gözləyir və ən əsası odur ki, Flamingo böyüyüb, görürsünüz hal-hazırda, genişlənib, nömrələri 070-312-21-22. Alqışlayırıq. Ayaqqabı brendi Rizali, Rizali ayaqqabı brendi 50-dən çox ölkədə satış mərkəzi olan Rizali ayaqqabı brendi 50% endirim fürsəti elan edir. 50%-ə qədər deməli bütün siz bu endirimlə yararlana bilərsiniz. Rizali ayaqqabıları İtaliya dərisi və atlığı olan orijinal ayaqqabıların satış mərkəzidir. Yeni il kampaniyasından yararlanmaq xüsusi əl işi olan hörgülü dəri ayaqqabıları əldə edə bilərsiniz. Yumşaq, soyuğu hissini buraxmayan yüngül, rahat ayaqqabılar Rizali mağazalarından alırsınız. Binə Ticaret Mərkəzinin girişində birinci sıran qarşısında kişi mağazası, ikinci sırada isə ayrıca qadınlar üçün mağaza xidmətinizdədir. 055-577-17-07 əlavə nömrəsidir. Və dəniz mebel fərqli ən gözəl mebellər, İtalyan və Türk dizaynerlərinin hazırladığı gözəl mebellər. Dəniz mebeldədir, dəniz mebelə müraciət edin və ən əsası odur ki, dəniz mebelə gedən kimi orada o qədər peşəkar insanlar çalışır ki, evinizin interyerinə uyğun olaraq sizə gözəl mebellər təklif edəcəklər. 050-686-46-56. Və mən elə alqışlarınızla Səbinə Ərəblini bir daha səhnəyə dəvət edirəm və Səbinəmizin ifasında elə başlayan ilk notlardan biləcəksiniz ki, mahnı gözəl bir sənətkar tərəfindən ifa olunub, imzalı mahnılardandır. Təqdimata ehtiyac yoxdur. Əgər biz izləyirsə, öpürəm, varıma basıram onu. Aygün bəylərdən gedirsə, Aygün bəylərdən gedirsə, fəhət inşallah səsinə gələr ki.
gəlir sənin səsinə. Hani gözəl bir ifa, insan dincəlir. Nə bilim, mən dəfələrlə sizin toylarda da iştirakınızı görmüşəm. Heç insanın oynamaq yadına düşmür sizin ifanızı eşitəndə, həqiqətən. Allah sizi var etsin, çox gözəl sənətiniz var, mənə düşməz bunu. Sizə gözəl ustadlar, sənətkarlar, siz muğam müsabiqəsinin qalibi olduğunuz gündən bugünə dək, təbii ki, hər dəfə ustadların dilində, sənətkarların dilində adı birinci çəkilən sənətçilərdənsiniz. Qısa fasilə və qısa fasilədən sonra davam edirik. Sponsor Eurolux, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebel. Can alan bir baxışınla çəkib əldar əməli düşüb ay tək dumana eyləmə yavar əməni bir də gəl bax o baxışdan axı yandım yanasam dəli etməkdir mi məni qəstin ay gözü qar əməni Qoca fikrət qocalıb, amma ürək sağdı hələ. Qoca fikrət qocalıb, amma ürək sağdı hələ. Sən bu yeşkin oduna salmışsan dübarə məni. Sonu bu mehal
Asilə. Seygah üstündədir. Seygah üstündə bir ritimləm. Yəni, xeyirli olsun. Qısa fasilə sədam edəyik. Sponsor Evrolux, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebil. Davam edir görməkdə tamaşaçılar və təbii ki, Tacir Şahmalıoğlu buradadırsa, Səvinə Ərəbli buradadırsa, Vasif Əzimov, sizi dəvət edirik bura, siz uzaq durmayın, siz buradasınızsa, demək bir əzizim ifa olunmalıdır bugün şovata verişində, hə? Tacir Məlim, nə fikirdəsiniz? Tahir Əkbər və səsi gözəl böyük sənətkar, Allah rəhmət etsin və buyurun. Səni gül sanki yürən yaz geldi, bir hesretle yüreğimiz köklendi. Seni gördüm sanki bilmirəm nə verir bizə danışmaq. Ara bir incimək, küsmək, barışmaq. Nə ayrılmaq olur, nə də qovuşmaq. Adama deyərlər, nədir bu sevgi? Çox sağ ol. Huş olsun, ömrümü yedin aramla. Yerini dəyişdi halal, haramla. Bəs indi mən səni sevim haramla. Mənim ürəyimi yedi bu sevgi. Çox dedin ayrıla, bitir, tamamla. Sevgimiz qoymadı ayrılaq amma. Sənə qədrini bil, vəfasız olma. Mənə səbirli ol, dedi bu sevgi. Göz yaşım içimdən süzüldü getdi. Əlim ətəyimdən üzüldü getdi. Ayaqlar altında əzildi getdi. Bir zaman əl çatmaz idi bu sevgi. Bir zaman əl çatmaz idi sevgi. Yüreğimiz köklendi. Seni
Durmadan şütür ömür axını çatıbdı sonuncu mənzilə qatar İki qat verirəm gediş haqqını Mənim ürəyimdə bir nəfər var Mənim ürəyimdə bir nəfər var Mənim ürəyimdə bir nəfər var Sen bildin, ne ben bildim, ezildim Ne sen bildin, ne ben bildim, ezildim Ne sen bildin, ne ben bildim İstəyirəm, vurgulayam. Allah Tahir müəllimə gəli, gəli, rəhmət eləsin. Allah rəhmət etsin, bəli. Ailəsini buradan salamlayırım. Çox sağ olun, təşəkkür edirik. İndi biz duyuruq ki, böyük sənətkar etmişik, çox böyük sənətkar. Bəli, bəli, doğrudur. Çox sağ olun, təşəkkür edirəm. Və buyurun. Evet, tamaşaçılar, mən istərdim ki, qısaca olaraq sponsorlarımızdan danışaq. Alqışlayaq Eurolux mağazasına. Eurolux. Hal-hazırda mən istərdim ki, sizə illərdən bəri mətbəxtə xanımların əvəz olunmaz yardımcısı olan Eurolux yeni Ancastre qrupunu təqdim edik. Təklif olunan 60 litr həcmində quraşdırılan sobalarda rəqəmsal idarə etmə və sensorlu panel, grill funksiyası var. Siz sol elektrik yaxud elektrik qaz versiyaları arasından seçim edə bilərsiniz özünüzü. Yəni, aspiratorlar həm paslanmaz polad, həm termik şüşə paneldən istehsal olunmuş LED işıqlarla və güclü hava çəkmə xüsusiyyətləri ilə təhciz olunub. Maşallah, nə gözəl. Bu başqa bir şeydir. Bu artıq başqa yeni texnologiyadır. Eurolux-a gedin bir sözlə. Alqışlayırıq. Davam edirik və Flamingo Palazı təmirdən sonra çox gözəl və genişlənib, böyüyüb. Və Flamingo Palazın hal-hazırda görürsünüz. İnanılmaz dərəcə gözəl olub və bir şey söyləyim ki, Flamingo-da toyunuzu etsin, xanam sizə hədiyədir. 550 nəfərlik böyük, 150 nəfərlik kişi zalı var və əgər bu fürsəti həldən qaçırtmayın, bu müdiriyyət tərəfindən çox gözəl bir hədiyə təqdim olunur Flamingo Palaz tərəfindən. Xananız hədiyədir, toyunuzu orada etsin. 070-312-21-22 Sonra Rizali-dən danışım sizə. Ayaqqabı dünyası Rizali-də artıq yeni ilə bağlı 50%-ə qədər indirimlər var ayaqqablara. Yenir kampaniyasından yararlanan xüsusi əl işi olan hörgülü dəri ayaqqablar, yumşaq, soyuğu, isti buraxmayan yüngül, rahat ayaqqablar Rizali mağazalarını əldə edə bilərsiniz. Bütün yaxınlarınıza, doğmalarınıza gedir Rizali-dən ayaqqabı alın. Çünki indirimlər var, çox gözəl ayaqqablar var. Binə Ticaret Mərkəzinin girişində birinci sıranın qarşısında kişi mağazası, ikinci sırada isə ayrıca qadınlar üçün mağaza xidmətinizdədir və Binə Ticaret Mərkəzində yerləşir 050-055 ilə 577-17-07 əlaqə nömrəsi ilə. Dəniz Mebildən danışmaq istəyirəm sizə. Dəniz Mebil İtalyan və Türk dizaynerlərinin hazırladığı ən gözəl mebillər Dəniz Mebildədir və Dəniz Mebilə geçsəz orada çox bir şəkər insanlar əminəm ki, sizin o belə deyək de mebil zövqünüz, mebil seçiminiz yalnız dənizdə olunacaq. Hələ aksesuarların da hal-hazırda görürsünüz. Ən gözəl ev aksesuarları da dənizdədir. Evinizin interyerinə uyğun olaraq bu gözəl dəstlər evinizdə ola bilər. Yeni mənzilə köçürsünüzsə birbaşa Dəniz Mebilə gedin. Bavya prospektində yerləşən 4 mərtəbəli bir böyük bir mebil mağazasıdır. 050-686-46-56 əlaqə nömrəsidir. Ax çiçəyimə təşəkkürümü bildirmək istəyirəm. Ax çiçəyim elə ax çiçəyimdir. Yenə deyəcəm, ötən gün onu önündən keçirdim. Təsəvvür edin ki, o qədər gözəl bir abu hava yaranıb ki, səs gəlir oradan bura. Səs gəlir oradan bura. Elə gözəl bir abu hava yaranıb ki, mən istərdim ki, hamı bilsin ki, yeni illə bağlı hər kəs ora müraciət edə bilər. Bax, bu gördünüz şaxta babalar inanılmaz çox gözəldirlər, çox gözəldir. Və mən
sonunda geyimə görə də təşəkkürümü bildirmək istəyirəm. Yuli və Kilova kolleksiyası. Əziz xanımlar, bir sözüm var sizə. 31 dekabr, məhz o gözəl bayram gecəsi, təbii ki, bilirəm ki, bir çoxlarınız evdən xaricdə bir yerdə məkanlı qeyd edəcəksiniz. Gecə ziyafət geyimləri axtarırsınızsa, özəl olmaq istəyirsinizsə, Gülə və Kilova kolleksiyasına müraciət edin. O gözəl komandanızı, Gülə xanım, alqışlayırım. Salam buyuram, sizi təbrik edirəm. Gözəl komandanızla bərabər Gülə və Kilova imzası hər zaman mən naneli verişlidir. Bax, bu proqramda da tez-tez sizdən geyinirik. Və biz artıq ikonlaşdırırıq. Təşəkkür edirəm Səbinə xanım, Səbinə Ərəbli, Taca Şahmalıoğlu, gözəl sənətkar, çox sağ olun, verişimizə gəldiniz. Vasif Əzimov, çox sağ olun. Və Şahmalı Tacıroğlu, bir sual verəcəm, bununla da ikonlaşdırıram. İnşallah indi Şahmalının oğlu olanda adı nə olacaq? Tacı. Belə-belə davam edəcək. Əla deyək. Davamında inşallah sağ salamatlığının bir toyunu görəsiniz siz. Var elə, elə çoxdur işlər, bilirəm. Həmrət tamaşaçılar, eləyən günlərdə çox maraqlı verişlərlə qarşınızda olacaq. Sizə yalnız və yalnız gözəl bir gün arzulayırıq. İnşallah sabah bizi gözləyin. Sağ olun, salamat qalın.